Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İsrail'in baş naziri Benjamin Netanyahu ona ve diğer resimlere karşı tehditlerin artan dalgasını keskin tenkit edip oku24.com Ahar Az'a istinaden bildirir ki bu barede Jenis məlumat yayıb. Belə görünürdü ki, seçilmiş məmurlara və mənə qarşı təhdidlər bütün sərhədləri aşdı. Lakin indi biz İsrailin baş nazirinə qarşı açıq aşkar sui qəsd təhdidini eşitdik və gördük. Netanyahu bildirib. Qeyd edək ki, Netanyahu bu sözləri İsrail hərbi hava qüvvələrinin keçmiş pilotu Zev Raza'nın baş nazir ayağa kalkıp diktator səlahiyyətlerini öz üzerine götürerse o öldü. Bu kadar sadedir. Onları öldürmek mecburiyeti var. Açıklamasından sonra deyib.